İzleyicilerimizi de salamlıyor. Müxtəlif üsullarla qruplara ayırma mövzusundan part 3. Yani belə hissələrə belə getmişik. İndi keçdik 48 nömrəli sala. Əvvəlki mövzular part 2 və part 1-də var. Aha. Bizə deyirlər ki, Euler Venn diagramı verilib. A və B çoxluğunun qrupları verilib. Burada yazılıb x üstə gəl 4, x üstə gəl 2, burada da x üstə gəl 3, burada x çıx 2. Aha. Və deyiblər ki, A və B x kvadrat üstə gəl px üstə gəl q şəklindədirsə, A plus B-ni qruplara ayır. A plus B. Uşaqlar, mən görürəm ki, A x üstə gəl 4 vur x çıx 2-dir. B isə x çıx 2 vur x üstə gəl 3-dir. Bunlar da qruplara ayıranda hər ikisində x çıx 2 var. Çıxılmıyor tərzə xaricinə. Burada nə qalır? X üstə gəl 4 üstə gəl x plus 3. Burada x üstə gəl 4, burada x plus 3. Nəticədə x çıx 2 vur 2x üstə gəl 7. Beləliklə, belə bir cavab aldıq. Bu da oldu bizdə 48 nömrəli misalın həlli. Yəni gördüyünüz kimi elə də bir çətin bir iş yox idi. Keçək növbəti. 49. Aha. 49-da A çox həddisi verilir və A çox həddisi 6x kub y kvadrat üstə gəl x kvadrat y kub və x y üstü 4-dür. Gəlin birinci buradan x y kvadratını mörtəzə xaricinə çıxaraq. 6x kubu y kvadratını x y kvadratına böləndə qaldı 6x kvadrat. Bunu x y kvadratına böləndə qaldı x y. Bunu x y kvadratına böləndə qaldı y-nin kvadratı. Sonra bax, bu 2xy-i də parçalamaq üçün biz birbaşa görürük, amma hər halda üstə gəl müsbət 3xy sırf 2xy yazan sırf y kvadrat. Aha. Və ardınca xy kvadrat qaldı yerində. Bu ikisindən demək, bir dənə böyük mörtəzə yazaq. Çünki bunun mörtəzələr içində arizə yazacaq. Deməli, bu ikisindən uşaqlar çıxaraq 3x-i 6x kvadratını 3x-ə böləndə qalır 2x. 3xy-i 3x-ə böləndə qalır y. Bu ikisindən də mənfi y-i çıxarsaq mörtəzə xaricinə qalacaq 2x üstə gəl y. 2x üstə gəl y-lər hər ikisində var. Çıxacaq mörtəzə xaricinə. Nə qalacaq? 3x çıx y. Və son. Keçdik B-yə. B-də nədir? 10x üstü 4 y. Üstə gəl 3x kub y kvadrat. Çıx x kvadrat y kub. Belə bir əzaibisə oluşuyur. Nə edirəm? Buradan hər x 4 var, x kub var, x kvadrat var. Deməli x kvadrat çıxacaq mörtəzə xaricinə. Y var, y kvadrat var, y kub var. Ən azı çıxır, y çıxır. Və mörtəzəyə qarşısına çıxartdığımıza bölürəm. Bunu bölürəm buna. Nə qalır? 10x kvadrat. Bunu bölürəm buna. 3x y. Bunu buna böləndə isə uşaqlar qalır y-nin kvadratı. Və sonra yenidən eyni məntiqlə x kvadrat y-nin işimiz yoxdur. Bunu parçalayıram 5 çıx 2 kimi. Gəlin elə birbaşa bax burada görək ki, bu nədir? 5xy çıx 2xy. Bu ikisindən 5x-i çıxaraq 5x-i çıxartdıq. 10x kvadratın böldüyü 5x-a 2x. 5xy-i böldüyü 5x-a müsbət y. Bu ikisindən mənfi y-i çıxartdıq çölə. Qaldı nə? 2x üstə gəl y. Və ən sonda
x kvadrat y vurulsun. Bu ikisinden x plus y çıkarttığım örtecek haricinde kaldı 5x sıf y. Ve sonu. Bak böyle bir vuruklar ayrıldı. İndi bize deyirler ki, bunu E'leri Venn diagramında tertib et, yığ ki hansının vurukları ortağıdır, hansılar ortağı değil. Bura A, burada B. Baxırıq. Her ikisində 2x üstə gəl y görürük. 2x üstə gəl y yazdım ortaya. Her ikisində, bax, buna baxın. Buna baxın. Burada x var, burada x kvadrat var. Demək, hər ikisində x var. Burada y kvadrat var, burada y var. Y də var hər ikisində. Hər ikisində x, y var. Yerdə qalanları necə tapırıq? Bu ifadəni ortaqlara bölürsünüz. İfadəni ortaqlara böləndə A'da bir dənə y qalacaq. Bir də 3x çıx y qalacaq. B'də isə B'ni də buna böləndə. Burada bir x qalacaq. Bir də 5x çıx y qalacaq. Və son. Vurqları ayırırsınız və bu şəkildə yazırsınız. Əgər 50-ni də vermişsinizsə 50 onun oxşarıdır. Keçdik 50 deyə. Tip baxımından elə bir böyük fərqlər yoxdur. Diqqətli sizsə. Aha, silim də mən lörfəli. Ümid edəyəm ki, nəsə çatdırdınız. Çatdırmadınızsa da videodan baxarsınız. Əlidir. X çıx, 5-in kvadratı çıx nə? 9. Biz bunu yaza bilərik. X çıx, 5-in kvadratı çıx, 3-ün kvadratı. Bu da eləyən X çıx, 5, çıx, 3. X çıx, 5 üstə gəlir. Bir dəfə fərqi, bir dəfə cəmi. Bu da eləyən X çıx, 8 vur X çıx, 2. Bu bizdə A çox həddisidir. Keçək. B çox həddisinə baxaq. B çox həddisi x kub çıx 5x kvadrat üstə gəl 9x-dir. Bunlardan biz nəyə çıxara bilərik mərtəzək xaricdən? X-i qalar x kvadrat çıx 5x üstə gəl 9. Bu 5x-i də parçalayarıq. Necə parçalayarıq? Deməli, bir en işarə ilə parçalamaq lazımdır. Bir 3 mənfi 4 x-dan yox. Yoxsa parçalanmayacaq bu. 25 çıx parçalanmayacaq yox. Hə, burada 9 yox uşaqlar. Neçə imiş? 6 imiş. Artıq parçalanmadığını gördük. Amma indi görürük. 3 x-dan neçə x-a? 2 x-dan. Onda nə edəcək? Bu ikisindən uşaqlar çıxaraq x-i mərtəzə xaricinə qalsın x çıx 3. Bu ikisindən çıxaraq mənfi 2-ni x çıx 3. Sonra nə var burada? X çıx 3, x çıx 3 var. X çöldə, x çıx 3 də çıxdı. Qaldı x çıx 2. Bu da B-nin vurukları ayrılışı. Və C nədir bizdə? X kvadrat çıx 9. Bu da eləyəcək x çıx 3, x plus 3. Hə, indi bizə deyiblər ki, bunları E-lər Venn diagramlarını doldu. Deməli, 3 sənədir də. Burada B-dir, burada A-dır, burada C-dir. A ilə B-yə baxırıq. A ilə B-nin ortağı nədir? Hər ikisində, uşaqlar, hər ikisində x çıx 2 var. Bu ortağı bura yazdı. Sonra B ilə C-yə baxırıq. Onların ortağı nədir? X çıx 3. Onda da var. Onda da baxın, onların altından xəsir. İndi B-yə nə qaldı? X çıx 2-si buradadır, x çıx 3-ü buradadır. Bir yerə qaldı x-i. Onu da bura yazdı. A-yə nə qaldı? A-nın x çıx 2-si buradadır. Qalıb x çıx 8-i. Aha. Burada da x çıx 3 buradadır. Burada nədir? X üstə gəlir. Aha. Ümid edirəm çaldı. Keçdik. 53. Burada arada hansısa maraqlı sual var idi, o gözümü siz verməmsiniz mənə. Mən də axtarıram, gözümə dəymir. Amma bilirəm ki, var idi.
Harun sabah ödüyor. Yaş problem değil. 63 işte. Neseye geldik? 53. Burada bize diyagram verilip diyagrama bakan talebe görür ki A 5'di, B 8'di, C 2'di, D de 2'di. X üstü A, üstte gel B üstü C, X üstü D. Şurada X üstü bu 5, üstte gel B üstü C. 8'in kvadratı 64, X üstü 2. Şimdi bunu din gruplara ayır. X'in kvadratını çıxardan örtüsü xaricdan. Qalsın X'in kubu üstte gel. Bu da nedir? A kubu üstte gel. D kubudur. Bu 4'ün kubudur. Olur X kvadrat vur. X üstte gel 4 vur. Birincinin kvadratı, bunların hasili ve ikincinin kvadratı. Ümid edelim ki razı. Aha. Bu da oldu. 53. 56 ve 57. Bakın duyuyorlar da ne?